Gündəlik hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda iyulun 13-nə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz olacağı gözlənilir. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 22-26 dərəcə isti, gündüz 32-36 dərəcə isti olacaq. Bakıda gecə 24-26 dərəcə isti, gündüz 34-36 dərəcə isti olacaq. Abşeron çimərliklərində mülayim şimal küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində Sumqayıt, Novxanı, Pirşahı, Nardaran, Bilgəh, Zavulubada 24-25 dərəcə isti, cənub çimərliklərində Türkan, Hövsan, Sahilşıqda 25-26 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə, iyulun 13-də Abşeron yarımadasında metroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da metastasis insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz olacağı, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı, dolu düşəcəyi ihtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 13-18 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacaq. İyulun 13-ü günün ikinci yarısından 15-i gündüzə dək əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi bəzi yerlərdə ara bir 20-25 metrədək güclənəcək. Çaylarda soğukluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimalı var. Gündəlik hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.